Akşamınız xeyir olsun, əziz Ayna Sili kanalının sevimli və daimi izləyiciləri. İkinci həyat verilişi efirdə ekranlara yaxın oturursunuz. Və mən hamınızı salamlayıram. Burada yerləşən bütün tamaşaçılarımı salamlamaq istəyirəm. Ekspertlərimiz Aida Nəbiyev, ailə psixoloqu, Ruslan Vəliyev, hüquqşünas və digər ekspertlərimiz var. Hansılar ki, bugün bizə yardım eləyəcəklər. Oxumayanlı qəzetinin baş redaktor yazıcı Natiq Qocaman, Respublikanın xalq artisti Ağakişi Kazımov. Və əlbəttə ki, yazıcı Şəbnəm Karslı. Xoş gəlmişsiniz və mən düşünürəm ki, bugün bu ekspertlərindən biz çox önəmli problemləri həll etməyə çalışacağıq. Amma mən bir fəxri qonağımızı dəvət eləmək istəyərdim. O fəxri qonağımızın həyatından da danışacağıq və düşünürəm ki, hamımız üçün çox maraqlıdır. Azərbaycanda çox sözünü demiş, düşünürəm ki, hamımızın sevimlisi, onu belə hətta belə adlandırırlar. Rapin atası Anar Nağılbaz. Buyursun Anar bəy. Anar bəyin də fikirləri bizim üçün çox maraqlı olacaq. Buyurun, əyləşin. Mən burada ailə münasibətlərinə müdaxilə eləmək istəmirəm. Yəni, kim haqlıdır, kim haqsızdır. Əmlakla bağlı, evlə bağlı. Həmən mübahisəli ev vətəndaşların atasına məxsus olub. Atasına məxsus olub. Atasınki olub. Atası ilə anası boşanıblar. Bəli. Və əgər ev birgə nikah dövründə alınmışdırsa, ananın orada payı var. Və ana boşanına müəyyən müddətdən sonra həmən əmlakın bölgüsündən bağlı tələb edib, payını tələb edə bilərdir. Bunu eləməyib. O deməkdir ki, və onların nikahlarına xitam verildiyi üçün boşanmış arvada, ərə, bərəsəlik qaydası, əgər evin yiyəsi vəfat edəndən sonra heç nə düşmür. Yəni, boşandıqdan sonra heç nə düşmür. Bu deməkdir ki, onların atası vəfat edəndən sonra ev miras qaydasından keçib övladlarını, anasından keçə bilməz, çünki boşanıblar. Və Ramiz müəllim müraciət elif məhkəməyə ki, orada evin sənədləri tam olaraq aydın olmadığı üçün şəxsi maliyyə hesabını, yəni lisivoşət deyirlər, onun öz adına keçirilməsi ilə bağlı. Və məhkəmə də tərəfləri dinləyib, anası, təbii ki, anası əgər boşanmasaydı, təbii ki, anası adına keçməli idi. Amma analarınla atasının arasında nikah pozulub. Və belə olan halda digər övlad da... Evlər qardaşlarımdır. Və digər övlad da qardaşın xeyri imtina edir üçün ev keçib Ramizin adına. Sizin adınızda. Və Ramizin adına keçəndən sonra burada mən formakı araşda gördüm ki, orada Sabir bəyin də yoldaşı və uşaqlar orada qeydiyyatdadır. İndi hansı yoluna düşüblər onu deyə bilmir, fakt orada qeydiyyatdadır. Bu deməkdir ki, hal-hazırda evin sahibi Ramiz bəydir. Və həmən orada onun anası da və digər şəxslər də orada qeydiyyatda olduğu üçün istifadə hüququ var. Onu yaşaya bilərlər. Amma hər bir şey qanunla tənzimlənmir də. Yəni, anadır. Boşansa da anadır. Anadır orada hüququ var. Yəni, qanundan kənar elə bir məsələlər var. Bir yazılmamış qanunlar var. Mən hesab edirəm ki, hər bir halda anadır. Hörmət eləmək lazım. Mən yeganə bir şey başa düşmədim ki, yəni, vətəndaşların şikayəti nədəndir? Şikayəti nədədir, bəli? Nədir, yəni? Deyim. Və orada disk var. Xayiş eləyirəm. Onu 5 dəqiqə. Yox, sizin şikayətiniz mi deyil? Şikayəti deyil. Bu var, qoymur. Mən evdə öz evimi çıxarım, evdə yaşayayım. Bax, bunlar istəmirlər. Nə var o diskdə, Ramiz bəy? Nə var orada? Kim qoymur? Ananız yoxsa? Yox, gəlin, gəlin. Gəlin. Gəliniz orada sizi qoymursa yaşayın. İstifadə hüququ olan şəxs, evdə yaşayan şəxs çox bir hallarda, yəni təcrübədə belə olur ki, maniçilik törədir. Hətta belə məhkəmə qətlənməsi olduqda belə maniçilik törədir. Yəni, müəllimin dedikləri hallar mövcuddur. Niyə bilərlər də, qardaşlar? Müəllimin ixtiyarı var ki, qeydiyyatı olan şəxsin istifadə hüququna məhkəmə qaydasına xitam versin. Yəni, o deməkdir ki, siz o nahidə dediyiniz şəxsi, onun orada boşanıbdır, düzümü? Bəli, boşanıbdır. Siz onun oradan qeydiyyatdan çıxarılma və mənzildən çıxarılmasına bağlı məhkəməyə iddia qaldıra bilərsiniz ki, o adam oradan istifadə hüququna xitam verilsin, mənzildən çıxarılsın. Məhkəmə qətnaməsi qüvvəyə minəndən sonra icraçılar gəlib onun çıxaracaqlar. Yəni, orada sizin iştirakınız, o prosesdə iştirakınız tələb olunmur, kifayət edir ki, siz məhkəmədə iştirak edirsiniz. Digər bir tərəfdən, uşaqların mübahisəsi ilə bağlı, əgər siz hesab edirsiniz, deyirsiniz, uşaqlar sizin uşağınız deyilsə, uşaqların doğum haqqında şəhadətnamələrə sizin adınız yazılıb, düzümü? Yox, sizin adınız, siz adınız. O deməkdir ki, uşağın doğum haqqında şəhadətnaməsində o vaxt atanın adı yazılır ki, ata özü müraciət edir
anasıyla birlikdə qeydiyyat orqanına, yəni zaks orqanına və orada atanın sənədi təqdim olunur və orada ata qrafasının atası yazılır. Əgər ata müraciət eləmirsə, onda anasının sözü ilə anasının soyadı yazılır və anasının dediyi adam yazılır. Bəli. Amma sizin burada görünür ki, burada mən indi Aysel. Aysel kimdir? O birinci. Aysel, Tofiq, Lalə, Aytaç. Bunlar sizin uşaqlarınızdır, düzmü? Əgər siz hesab edib mübahisələndirirsiniz ki, siz qeydiyyat orqanına getməyibsinizsə və orada sizin imzanız, müraciətiniz yoxdursa, siz bundan bağlı müraciət edə bilərsiniz qeydiyyat orqanına qarşı və orada olan sənədlərin ekspertizasını keçirdib imzanı sizə olub olmaması müəyyən edə bilər. Bu bir. İkincisi, əgər uşaqlar yoxdur, sizin uşağınız olması olub olmaması müəyyən edilməsi ilə bağlı, bu dəqiqə həm bioloji ekspertiza var, həm də ki genetik ekspertiza. Onun qiyməti neçədir? Bağışlayın sözünüzü. Genetik bioloji ekspertizanın məbləği aşağıdır, amma genetik ekspertiza məbləği bahadır. Çünki onun reaktivi üçün xaricdən gətirilir. Azərbaycanda var laboratoriya və reaktivlər baha olduğu üçün bir müəyyən məbləğdir. Yox, 6 yox, bir 3000, 2000, 3000 məbləğində. Amma hər bir halda o deməkdir ki, siz ödəməlisiniz. Siz onunla bağlı müraciət edəndə məhkəmə, əgər məhkəmə təbii ki, ekspertiza sizin xeyrinizə qərar çıxartsa, onda ekspertiza xərclərini qarşı tərəfdən tutulacaq. Baxın, biz bugün müzakirə elədik, sizi dinlədik və hüquqşünasımız Ruslan bəy öz fikirlərini bildirdi. Və əgər doğrudan da haqq sizin tərəfinizdədirsə və mən düşünürəm ki, Ruslan bəy hal-hazır sənədlərə baxdı və gördü ki, hə, sizin tərəfinizdədir. Hə, bəzən bəzi şeyləri siz diqqət yetirməmişsiniz. Gəli, kaş ki, belə olmayaydı, bu problemlərlə üzləşməyəydiniz hal-hazırda. Bu üç uşaq, deyirsiniz ki, mənim övladlarım deyil. Onların da həyatı var. Onlar hiç ata deyə bilərmi? Belə bir yox, şey olur mu? Heç nə? Heç tanımıyorlar bunu. Heç məni tanımayıblar. Mən gələndə deyirlər, o kişi kimdir? Görün, bəs, mikrofonu danışaq. Görün, kimdir o kişi? Çox pis bir, əlbəttə ki, çox pis bir şeydir. Bəli, Ruslan bəy, aha, yaxşı. Sonuncu Ruslan bəy, nə edə bilərik? Mən təkrar edirəm, qeydiyyatdan çıxara bilərlər. Onlar orada yaşamalılar birincisi. Onların istifadə hüquqları var. Əgər siz istəmirsiniz ki, onlar orada yaşasın, onlara siz məhkəmə müraciət edib istifadə hüququnun xitam verilməsinə bağlı məhkəmə müraciət edə bilərsiniz. Amma qanunvericilik istifadə hüququna xitam verilməsi ilə bağlı iddia baxarkən mütləq siz kompensasiya verməlisiniz onu şəxsə. Yəni elə belə kompensasiyasız onu evdən çıxarılma mümkün deyil. Başa düşdünüz? O demək ki, siz o adama, həmən adama kompensasiya verməlisiniz və onu istifadə hüququna xitam verilməlidir. Ondan sonra o çıxarılacaq, siz də istədiyiniz kimi öz əmlakını istifadə edə bilərsiniz. Biraz rahatlaşdınız elə belə, hə?
Biz kendimizi biz razı olarak bilirsiniz necə? Necə? Bu da belə imkan siz razı, yaranır. Siz razılıqdan deyil, bu qanunlardır. Azərbaycan dövlətinin qanunları. Başıma bəla salıb qan. Yox, elə danışmayaq. Bu qanunlardır və biz siz bura gəldiniz, bilmirdiniz. Biz siz başa saldıq və əyləşin orada. Yedinə orada əyləşin. Ruslan bəy, bəzi sonuncu məsələləri sordur. Mən bir tövsiyəm var bu qardaşlara. Mən sizdən çox xahiş edirəm. Yəni hətta sizə o evdən rəsmi istifadə eləsəniz belə, orada yaşasanız belə, o xanımı, o yaşlı xanımı qətiyyən incitməyin. Yəni bundan sonraki çəkilişlərdə özür istəyirəm. Bundan sonraki çəkilişlərdə mən istəyirəm ki o ana, bir söz deyən o ana sizin haqqınızda müsbət şeylər danışsın. Bir söz deyim. Mən kimin evində yaşayıram amma biz uşaqlıqdan dostuq. O bilsə ki, bilsə ki mən anama ağır söz demişəmsə, şitayışdım mən. Yox, bilirsiniz, Bakıdan ananızın münasibəti bizim üçün göstəricidir. Hər şey Azərbaycandan mən çıxmalıyım. Siz mən də deyim bir dəfə, elə belə. Siz bilirsiniz ki, çox adamlar məni görür, yox, ancaq bilmirsiniz mən kiməm. Ancaq siz bilsəydiniz mən neçə dən ailə qaldırmışam, ailə eləmişəm, kişi eləmişəm, yerli torpaqla ancaq özüm köllərdə qaldım. Çox heyif, kəşk ki, bunları heç kim üçün yox. Çox adam da bilir, əgər o deyirdiyi adam bayıldandırsa, o mənimlə qadın beşidir. Onları bildik. Stalin Bayılovski deyəndə düzəldir hər şeyi. Yaxşı, yaxşı. İnşallah hər şey yaxşı olar. Gidə əyləşin orada, minnətdaram. O gedib bilər kimdir, nəkidir, sonra deyər ki, hə, yaxşı, gidə orada əyləşin, orada zəhmət olmasa, biz dinlədik. Əlbəttə ki, çalışacaq yardım eləmə. Hər şeydən öncə mən bir şey demək istəyirəm. İnsan gərək özü özünə yardım eləsin. Sonra isə digərlərini. Elə deyil mi, Anar bəy? Razısınızmı? Tam razıyam. Dövlətin qanunlarını əsas tutaraq müdafiə eləməliyik biz. İstəyir ananı da, gəlini də. Fərqi yoxdur. Düzdə anaya qurban olum. Amma ana da ana olsun da. Ana evladı söhür, atasının evində oturub. Yad kişinin, yad kişinin... Qadını təzə gətirdiyi əri o evdə qəbul edir. Nədir ki, ona bitkə isti xörək qoyarlar, nə olsun? Elə ona oğlu da eləyər ona. Bayaq sizin sözünüzdə mən fikir bildirəcəydim. Övladlar ona şərait yaratmamalı idi zamanında. Yəni onlar özləri şərait yaratsa da, hər biz də elə eləsək anamıza qarşı, anamız bizə qarşı elə ola bilər. Yəni biz ona şərait yaratmamalıyıq. Çox sağ ol Ayda xanım və mən keçid almaq istəyirəm. Bugün bizim çox fəxri bir qonağımız var Anar bəy və Anar bəyin həyatından danışacağıq. Mən düşünürəm ki Anar bəy hamımız üçün çox maraqlıdır, elə deyil mi? Çünki biz mən rap deyəndə Azərbaycanda və dinləmək istəyəndə ən birinci gördüyüm ekranlarda gördüyüm Anar bəydir. Və hamımız da düşünürəm ki Anar bəyi görəndə suallarımız da çoxdur, çox maraqlıdır ki Anar bəy necə bir ailədə böyüyüb. Çox maraqlıdır bəy. Buyurun gəlin danışaq Anar bəy. Necə bir ailədə böyümüşsünüz? Zümrüt xanım məndən öncə burada bizim axsaqqalımız əyləşib yansı ki mənim haqqımda və mənim ailəm haqqında daha çox söz deyə bilər. Bizim hörmətli xalq artistimiz Ağışı müəllim mənim ailəmə və mənim uşaqlıq illərindən mənə yəni ki şahid bir insandır. Yəni mən normal ziyalı bir ailədə göz açmışam, hansı ki mətbuat orqanlarında çalışıb uzun illər atanız. Və atanın ümumiyyətlə bu belə deyək ki ictimaiyyət üçün az işlər görməyib, bir çox hətta qanun yaradıcılıqları da olubdur bu insanın. Və sizin atanız yazıcı olub, jurnalist. O belə deyək də, mən yəni sabit ki, jurnalist, yəni əməkdar jurnalist, yəni buradan götürək ki, əməkdar jurnalist deyil və bir neçə deməli belə kitabları vardır, yazı işləri vardır, araşdırma kitabları da vardır və ümumiyyətlə tarixi sənədli əsərləri də vardır, bir neçə belə bədii əsərləri də vardır. Amma ümumən yəni bu barədə yenə dediyim ki, vağa ki, mənim daha çox söz deyə bilər. İnşallah. Amma mən amma yəni ki, biraz belə pis çıxmasın, mən indi həmişə böyülü yerdə otur, öz yerini bil, kiçik. Mən həmişə belə böyümüşəm və ümumiyyətlə bu axsaqqalların arasında böyümüşəm. Uşaqlıqdan Süleyman Rüstəm görmüşəm, Bəxtiyar Vahabzadə görmüşəm, bir çox bütün bu şairləri, insanları, bu dahi insanları görmüşəm, bunların arasında böyümüşəm. Bu, əlbəttə, mənim fəxrimdir, mənim həyatımın
şanlı səhifələridir. Və Anar bəy, yəni ki, təmin olunmuş bir ailədə böyümüşsünüz. Təmin olunmuş deyəndə belə deyək ki, Sovet vaxtı heç kim axsamırdı. Anar bəy, biz davam eləyəcəyik və mən bir şey demək istəyirəm ki, Anar bəy haqqında bilmədiyi şeylər bugün açıqlanacaq. Diqqətlə bizi izləyin reklamlardan sonra. Reklamlardan sonra yenidən bərabəri və bizim qonağımız Anar bəydir. Hava sivayəsi. Bəli, Anar bəy, mən sual vermişim, necə bir ailədir? Yəni ki, təminatlı, normal, yəni uşaqlığınız gözəl keçib, heç bir probleminiz olmayıb uşaqlığınızda? Valla mən, yəni ki, sıravi sayıram. Sıravi bir ailədir. Yəni, deyilmiş. Sıravi bir ailə və yəni ki, məhləmiz də adi, normal məhlə olur. Yəni, özümüz də adi, normal insanların arasında böyümüşük. Və nə bilim, adi insanlar kimi, nə bilim, o zamanlar haralara imkan olur, məhə ki, Slavotskdır, filandır, zaddır, belə gediş-gelişimiz də olur, filandır. Məsələn, indi bu barədə daha çox yaşlı insanlar bilər. Amma mən indi o dövrlərim uşaqlığı yeni yetməliyi dövrlərimə düşüb. Mən sadəcə əlim qələm tutmağa başlayıb 4 yaşımdan. 4 yaşından mən tez əlim qələm tutub. Və ilk yazdıqlarım nağıllar olub. Və evimizin gediş-gəlişi olan bir insan, deməli, atamın tələbə yoldaşı Məmməd Aslan, bizim hörmətli xalq şairimiz. Deməli, mənim nağıllarıma ön sözlər yazırdı. O vaxt mən Pioner jurnalında da çap olunurdu. Və yazırdı, Anarın nağıl dünyası, bəli. Anarın nağıl dünyası, Anarın nağıl gecəsi, Anarın nağıllı günləri filan, belə-belə ön sözlər yazırdı. Həmişə bir 3-4 cümlədən ibarət idi, qısaca bir şəkildə. Və ardımca mənim nağılım gedirdi. Ondan sonra, deməli, artıq başladım Ukraynada, Rusiyada belə çap olunmağa. Hətta 88... Yəni ki, Anar bəy, bunların hamısını sizi eləmək üçün əlbəttə ki, atanız yardım edirdi. Şübhəsiz. Atanız yardım edirdi. Yəni, həyatımda onun yaradıcılığında çox böyük rol olubdur. Bu danılmazdır. Neçə, üzr istəyirəm, neçə evladsız ailədə? Üç evladı. Üç evladsız. Hələ nağıllarda olduğu kimi. Dedik, siz üçü. Verəcəyik, amma hələlik mənim suallarım var Anar bəyə. Anar bəy, məktəbimi bitirdiniz, əsərləriniz, yəni ki, nağıllarınız çap olunurdu. Artıq bir inan var idi özünüzə qarşı. Bilirdiniz ki, gələcəkdə nələrsə eləyəcəksiniz. Nağıllara daha çox inanırdı. Nağıllara daha çox inanırdı. Hal-hazırda yanırsın ama. Ya, indi artıq, indi başa düşmüşəm ki, yanılmamışam o psivdayımı özümə götürməkdə. Çünki görürəm ki, hər bir insan nağılbazdır. Mən elə hesab edirəm və hər bir insanın öz nağılları vardır. Fantaziyalar var, nağılları. Və əlbəttə, hər yaşadığımız anlar, anın bəzən görürsən ki, bir nağıl qüdrəti var. Bizim günümüz bir nağıldır. Məsələn, bugün gəlib sizin yanınızda olmağın mənim üçün bir nağıldır. Nə gözəl. Anar bəy, sizin ali təhsiliniz var? Ali təhsilim Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət hissələdiniz ki, rəb demək istəyiriz. Harada yarandı ümumiyyətlə? Və bizim nəsildə deyim ki, İncəsənət, Mədəniyyət İncəsənət Üniversitəsində daxil olan yeganə şəxsən. Bizdə yəni heç kim istəmir. Dəmişə istəyirdilər ki, hüquq, tarixçi və bu kimi yöndə davam edəyim. Amma siz istəmədiniz, siz öz yolunuzu seçdiniz. İstəmədim və mən bu yolu... Bəsdə oldu mu atanız sizi, ananız? Yox, ilk öncələri xeyir. Amma bildiyiniz ki, mələ burada ağa kişi mələşibdir. Bu artıq özü deməkdir ki, yəni bu sahədə də onun çoxlu dostları, yəni ki, yaxın qardaşları var idi. Və yəni ki, dəstək oğlan nə mənada istedadımı gördü və 12-13 yaşından dərnəklərə gedirdim. Yəni yardım eləməyə başladı atanı sizə. Yəni dəstək oldu, dedi ki, mən arxanda dayanmışam, buyur. Hətta Azərbaycan Dövlət Televiziyasında kiçik bir müddət yelkən verilişini aparmışam. Hətta aparıcı olmuşuz. 86-cı ildə. 88-ci ildə deməli mənim bir yazım çap olunmuşdu. Azərbaycanski Pioner qəzətimiz var idi onda. Azərbaycanski Pioner. Orada deməli Qarabağ. Və o Qarabağ haqqında bir yazım çap olunmuşdu və o yazıya görə Komsomolskaya Pravda qəzetində yazmışdı. Əgər bunların uşaqları bu cür düşünürlərsə, göründü böyüklərin. Anar bəy, həyatınızda olur mu ki, elə anlar ki, məsələn, nəyəsə görə peşmançılıq çəkmişsiniz, həyatda elədiyiniz nələrəsə görə, səhvlərə görə? Şübhəsiz, yəni ki, biz də sıravi dediyim kimi bir insan olduğumuzdan, bizim də əlbəttə ki, səhvlərimiz də çox olub. Və əlbəttə ki, səhvlər düzələndir, günahlar bağışlanılmazdır. Sizdə hansılar idi, səhvlər yoxsa günahlar idi? Bilirsinizmə,
İnsan bəzən bilməyərəkdən o səhvləri günaha da çevirə bilir. Siz çevirdiniz yoxsa? Yox, mən deməzdim. Mən çalışdım ki, yəni ki, o günaha çatmasın. Hatta günahın bir addımlığında mən həmişə qayıtmışam. Yəni o mənim o artıq yəni ki, gördüyümüz insanlar kimi də əfəl yəni ki, olmalı. Yəni bugünün özündə yəni bu barədə mənim ətrafım da danışa bilər daha çox. Şükürlər olsun, yəni ki, ətrafımda gəzən söz-söhbətdən də elə yəni əlbəttə ki, sizinlə bağlı məşhur insanların çox şayələr olur, çox fikirlər olur. İnformasiyalar daha çox olur və bu informasiyalar yəni ki, artıq yəni ki, özü özünü deyir. Və yəni tərif üçün demirəm valla, amma yəni ki bugün mən öz sadə həyat tərzimdən keyif alıram. Yəni ki istəsəydim əlbəttə daha çox şanslar olubdur. Şanslar hər bir insanın həyatında olur. Bəzən əlbəttə bəzi şanslara görə ki istifadə eləmişsiniz, eləməmişsiniz. Peşmançılıq tərzi nələri isə hansı bir məsələn mən istəsəydim tak ki, çox pullu bir zəngin bir həyat tərzində yaşaya bilərdim. Məsəl üçün onu da yəni açıqlamalarını gətirmək istəmirəm. Yaxud amma yəni ki, mən yəni o bəzi şeylərdən çox şeyiniz ola bilərdi, amma bəli, olmadı. Əlbəttə. Yəni özünüz istəmədiniz, yoxsa nədən? Özüm istəmədim deyəndə bildiniz, yenə dediyim kimi, çünki mən biraz bu köhnə klassik həyata daha üstünlük verdiyim üçün və yəni klasik fikirlərə, klasik kişilərin düşüncələrinə, fikirlərinə üstünlük verdiyim üçün yəni mən əlbəttə ki ikinci yolu seçə bilməzdim. Məsəl üçün yəni dediyim kimi, yəni ki mən hansısa tutaq ki imzalar ata bilməzdim ki, tutaq ki o yolla mən özümə zənginlik yığım. Məsəl üçün Anar bəy, heç 1 milyon pul xərcləmisiniz? 1 milyon dostlarımla bir yerdə xərcləmişəm. Yəni tək xərcləməmişsiniz. Tək xərcləməmişəm, xeyr. Və mən bilirəm ki, belə bir şayiə də var idi ki, sizi çox zəngin bir xanımla nişanlanmalıydınız, yoxsa evlənməliydiniz, belə bir şey olmuşdu mu? Yəni ki... Çox imkanlı bir insan, hətta milyarder bir insanın qızı ilə. Valla biz siz yəni dediyim kimi, bayaq dediyim kimi şanslardan danışdıq. Və yəni ki, bu şanslar əlbəttə hər birimizin həyatında, mən elə deyirləm ki, hər bir insanın həyatında baş verib olubdur. Yəqin ki, indi siz deyirsə, yəqin nəyisə olubdur. Amma mən istəmirəm bunu çox belə aydın bu getirəm. Anar bəy, ailəlisiniz? Ailəliyəm, xoşbəxtəm. Xoşbəxtsiniz. Övrləriniz? 2 evladım var, bir oğlum, bir bizim var. Allah saxlasın. Sağ ol, Allah saxlasın. Çox maraqlıdır, yəni həyat yoldaşınız, siz məşhur bir insanıydınız. O da sənət adamıdır mı? Çox sadə, kənd bir bizi almışam və bugünün özünə çox xoşbəxtəm. Hər bir. Yəni ki, bütün böyük şəhərlər necə ki, kəndlərdən yaranır və bugünləri necə ki, şəhər mühitində həqiqətən hər birimiz kəndlərə üz qoymaq istəyirik, qaçmaq istəyirik. Və bu günləri, yəni ki, rahatlığı, və bu əlbəttə, yəni ki, ailədə rahatçılığı, can rahatlığı, başqa şey. Və şükür Allah, xoşbəxtsiniz və görürəm ki, danışıqlarınızdan, razı həyatınızdan. Əlbəttə ki, hər insan həyatında hansı bir səhvlər var. Amma var insanlar ki, o səhvlərlə həyatını davam eləyirlər. Amma var insanlar ki, deyirlər, yox, dayan, mən həyatımı tam başqa cür quracam. Çünki mənə həyat bir dəfə verilib və əlbəttə ki, bu həyatı istədiyim kimi yaşamalıyam. Burada sual vermək istəyirdi xanımız, buyurun. Hə, bugün məşhur Anar Nağılbaz, kifayət qədər hörmətiniz, tanınmısınız. Əgər bu Refçi olmasaydınız, başqa nə olardınız? Hansı bir şey sahib olur? Və valideynlərinizin dediniz ki, arzusu deyildi. Onlar nə olmağınızı istəyərdi? Bu mənim burada yıxdı. Ağışmə, əslində mən deməli... Kino rejissor olmalıydı, bu məni burada yıxdı. Qadam, ağa ki, mənim düz buyurur. Əslində, mənim uşaqlıq illərindən arzum deməli olubdur. Mən deməli gedmişəm Adil Bünyadovun, rəhmətli Adil Bünyadovun, deməli, Reuters televiziyasının müxbiri idi, rəhmətə gedib. Və onun deməli kino dərnəklərinə gedmişdim. Və daxil olarkən Tofiq İsmailovun kino rejissorluq fakültəsi var idi. Və o zaman onu böldülər 2 yerə. Cəmil Quliyevlə Tofiq İsmailovun sinifləri əmələ gəldi. Kino rejissorluq və televiziya rejissorluğu.
Mən dikinar rejissorluğa artıq deməli həm də az götürdülər o zaman bizim fakültələr 3 nəfər 4 nəfər. Və mən deməli düşdüm televiziya rejissorluğuna. Dedilər bir müddətdən sonra istəsən qayıda bilərsən. Amma o qədər Cəmil müəllimə o qədər qanımız qaynadı, qarışdı ki. Cəmil Quliyev. Cəmil Quliyev. Sevimli müəllim. Sevimli müəllim. Çox səmimi, çox belə gözəl insandır. Və onun çox fəxr edirəm ki, o sinfini bitirdim. Biz kino rejissor kimi sizi görə bilmədi, amma həyat davam edir Anar bəy. Yəni hər şey ola bilər. Ümumiyyətlə sənət adamı oxuya da bilər, rəqqasə də ola bilər, aktrisa ola bilər, aparıcı, yəni hər bir şey, hər bir sahədə sənət adamısansa məşğul ola bilərsən. Elə deyilmi? Başqa Anar bəy sualınız var. Buyurun. Əvvəl Anar müəllim, sizi salamlayıram və sizə bir sualım olacaq. Siz yeni solo konsert ərsəyə gətirməyi düşünürsünüzmü? Mən qardaşım, təşəkkür edirəm sualına görə. Mən yəni yerindən boş-boş durub tez-tez belə konsert eləyən insanlardan deyiləm və vaxtilə Azərbaycanımı qarış-qarış dəfələrlə gəzmişəm və həmin bu konsert proqramları ilə hələ bizim ağır günlərimizdə cəbhə dövrlərində çox bizim deməli musiqiyə, ümumiyyətlə dəstəyə, yəni ki, o xalq güclü xalqdır ki, öz çətin anlarında da sevinib gülə bilsin. Şübhəsiz və biz o deməli incəsənət insanları kimi və mən də bir gənc olaraq deməli özümün bir miniatür teatrımla bir yerdə qatılmışdım və deməli 92, 93, 94-cü illərdə deməli biz çıxış eləyirdik cəbhə xəttində. Tərtər, Ağdam bu kimi zonalarda bizim konsertlərimiz dəfələrlə olmuşdu. Və sonradan əlbəttə bayanəni davam elətdirdik. Və amma o ki qaldı bu günlərə konsert belə fikirlərinə bir yeni bir məlumat deyim, yenilik deyim. Bir hansısa bir həftədir. Bir gənc bir rapçi, amma artıq gənc olmasına baxmayaraq çox tanınmış bir rapçidir. Promete adında bir Pərviz əsl adı. Ləqəbi Promete, yəni o gətirən deməli əfsanəvi qəhrəmanın adını götürür özünə. Və o deməli onunla bir yerdə bizim ərsəyə gələn bir mahnımıza klip onların produksiyonları, prodüser mərkəzləri çəkiblər və bütün rekordları qırıbdır internetdə. 3 gün ərzində 30 min baxış. Ha, nə gözəl. 3 gün ərzində 30 min baxış hələ indiyəcən internetdə belə bir şey olmayıb deyilənə görə. Valla mən həqiqətən çox internetdə... Ən gözəl solo konsertdir, elə gəl. İnternet istifadəçiləri çoxdur çünki. Və hətta deyirlər ki, deməli, o mahnının adı Qəribə Vaxtlardır. Artıq deməli, o Facebook deyilən bu məşhur səhifədə deyirlər ki, Qəribə Vaxtlar fırtınası bütün Azərbaycanı basıb. Təbrik edirik sizi. Uğurlarınız çox olsun. Çox sağ ol, təşəkkür edirəm. Çox gözəl sual verdi mənə qardaşım. Yaxın dostların, yoldaşların, qardaşların, insanların toyundan, ümumiyyətlə, mən həmişə xalq içində olan bir insanam. Yəni, bir gənc olmağıma baxmayaraq, bütün Azərbaycanda mənim hər yerdə dostlarım, dediyim kimi, konsert proqramlarıyla birinci növbədə, heç televiziya vasitəsilə yox. Mən deməli, 93-cü ilin noyabr-dekabr ayında birinci dəfə televiziyaya çıxmışam. Amma o vaxta qədər artıq 91-ci ildən fəaliyyət göstərdim, çıxış edirdim və artıq tanıyırdılar. Və metrodan istifadə edirdim. Metrodan çıxanda deyirdilər ki, bu Anar Nağılbazdır. Bu Anar Nağılbazdır, yəni ki, bunu mən konsertlərdə zaten filan Bakı Dövlət Sirkində, sonra belə bir çox yerlərdə, nə bilim, çıxışlarımız olurdu filan. Yəni, mən yəni, ondan heç vaxt çəkinmirdim ki, metrodan istifadə edirəm, avtobusdan istifadə edirəm, yaxud məsələn... Toylara gedirsin, Anar bəy? Toylara gedirəm, yəni ki, yaxın dostlarım toyunda pulsuz gəyirəm, belə də ki, başqa belə çox baxa gəyirəm. Çox sağ olun. Çox sağ olun, minnətdarım gəldiyinizə görə, Anar bəy, Ağişi bəy, Natiq bəy, Şəbnəm xanım, hər birinizə minnətdarlığımı bildirmək istəyirəm. Bugünlük biz sizinlə sağollaşmalıyıq, amma yenidən bərabər olacaq ikinci həyatda. Sağ olun.